Hər vaxtınız xeyir olsun. Dünən dəri şəkil paylaşmışdım. Sözün başlanğıc forması haqqında və orada qeyd etmişdim ki, sözün başlanğıc forması qrammatik şəkilçiyə qədər və ya xodda sözün başlanğıc forması leksik şəkilçinin bitdiyi hissədir. Və burada baxsaq, kitabxanaçılar sözündə kitab sözün kökü, xana leksik, çü leksiklar, qrammatik şəkilçidir və bu sözün başlanğıc forması qrammatik şəkilçiyə qədər və ya xodda sonuncu leksik şəkilçinin bittiği hissedir Deməli burada başlanğıc formalar kitabxanaçı sözü olacaq. Biz ümumiyyəcə bilirik ki, dilimizdə sözlərdə şəkilçilərin ardıcıllığı var ki, kök, leksik və qrammatik. Amma qildəki q vəsils şəkilçilərində bu qaydanın pozulması halını müşahidə edə bilərik. Amma xalam qildə sözündə gördüyünüz kimi xala sözünün kökü m qrammatik, gil leksik d qrammatik və yaxud da ki evlərdəki sözündə ev sözün kökü lər qrammatik d ki leksik. Burada deyirik ki ebe sözün başlanğıc forması sonuncu leksik şəkilçinin bitdiyi hissədir. Yəni sonuncu leksik şəkilçi axırıncı hərfi dənilsə, başlanğıc formada ora qədərdir. Yəni baxın, burada qrammatik şəkilçi olsa da, sonuncu leksik şəkilçi burdadır. Yəni leksik şəkilçinin bitdiyi yer buradadır. Ona görə də biz bunun başlanğıc formasını belə götürə bilərik. Və ya o ki, burada da başlanğıc formanı evlərdəki sözünü götürəcəyik, çünki leksik şəkilçi burada bitir izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşmək ümidi ilə